Sizin evləri işıqlandırırsınız, biz də sizin işlərinizi işıqlandırırıq da Tanrı verməli. Hər birimizin işi evi işıqlı olsun. İradə xanım, dünən biz sizə qonaq idik. Valla dünən mətbuat işləri İradə xanımı o qədər təriflədilər ki, İradə xanım orada gözqaş eləməkdən yoruldu ki, yetər, kifayətdir, etməyin, eləməyin, amandır. Amma nə xoş ki, mətbuat tərəfindən sevilirsiniz. Bu həm də sizin işinizə olan bir münasibət idi, bir qiymət idi. Bayramınız mübarək. Çox sağ olun. Bugün bizi bura dəvət etdiyiniz üçün təşəkkür edirik. Və mən Ekologiya Təbii Sərvətlər Nazirliyinin rəhbərliyi və kollektivi adından bütün media nümayəndələrini, eyni zamanda ictimai televiziyanın bu gözəl kollektivini, peşəkar, yaradıcı kollektivini təbrik edirəm. Həqiqətən ictimai televiziya digər mətbuat orqanları kimi Ekologiya Nazirliyi ilə çox sıx əməkdaşlıq edir. Bizim bu gördüyümüz işləri təbliğ edir. O da sizin sayənizdə, yəni bütün dövlət qurumları olaraq iş görürük. Ancaq bu sizin sayənizdə, yəni ki, insanlara, ictimaiyyətə çatdırılır. Bilirsiniz ki, Ekologiya Nazirliyi tərəfindən bir neçə istiqamətdə layihələr, aksiyalar keçirilir. Bu da media nümayəndələri tərəfindən çox gözəl, yəni təqdirə layiq haldır ki, işıqlandırılır. Bilirsiniz, plastik tullantılar, sizdə də efirdə qonaqlar oldu, plastik tullantıların, polisinin torbaların tədricən azaldılması sayəsində gördüyümüz işlər sizin sayənizdə artıq nəticə verir. Ekologiya Nazirliyinin təşəbbüsü ilə bir neçə şəhərin parklarında həmin konteynerlər yerləşdirilib ki, insanlar artıq zibilləri, plastik tullantıları ətrafa deyil, həmin konteynerlərə atırlar. Bu da sizin təbliğatınız sayəsində. Yəni ki, olub. Bundan başqa yaşıllıqların qorunması, meşələrin qırılmasının azaldılması. Düzdür, Ekologiya Nazirliyi olaraq biz barışmaz və qəti mübarizə aparırıq. Ancaq bizim məqsədimiz sanksiyalar tətbiq eləmək, cərimələr tətbiq eləmək deyil. Amma bu işdə dəstək lazımdır. Bəli, bu işdə dəstək lazımdır. Xarici ölkələrdə zaman-zaman görürüz ki, belə böyük proyektlərə, layihələrə məşhurlar da qoşulurlar. İstər televiziya parçaları olsun, ifaçılar, müğənnilər. Yəni, bu bir dəstəkdir fəal olmalıdır. Yəni, son təhlillər göstərir ki, artıq bizim vətəndaşlarımız yaşlılığa, ətraf mühitə öz evləri kimi münasibət bəsləyir. Bu ekoloji mədəniyyət daha da populyarlaşmaqdadır. Daha formalaşıb. Bu yaxınlarda bir neçə dəfə biz belə müraciətlər əsasında yüzlərlə ağacın kəsilmədən xilas elədik. Bundan sonra biz Xəzər dənizinin ekoloji vəziyyətinin yaxşılaşdırılması ilə bağlı Daxil İşlər Nazirliyi ilə birgə reydlər keçirir. Ki, bu da artıq öz işini, bəhrəsini göstərir. Xəzər yəni hamının da, təkcə bir qurumun deyil. Ona görə biz hamımız Xəzəri təmiz saxlamalıyıq. Fikirləşməliyik ki, hər birimiz çirkləndiricilik. Yəni, Xəzəri çirkləndirmək. Bu yönümdə də işlər gedir. Çox sağ olun sizin dəstəyiniz sayəsində. Sonra bir müddət bundan öncə bizim əməkdaşlar tərəfindən restoranlarda, ictimai yerşə obyektlərində tüstülərin havaya buraxılması ilə bağlı reydlər keçirildi. Bu da yenə media nümayəndələrinin təbliğatı nəticəsində, gördüyümüz işlər nəticəsində artıq bir neçə restoranlarda standartlara, müasir standartlara cavab verən qurğular quraşdırılır. Bu da sevindirici bir haldır. Yəni, belə işlərimiz görülür. Bundan sonra mən istərdim, deyəm ki, bizim bu geodeziya və kartografiya üzrə fabrikimiz var. Onlar tərəfindən, deməli, bu xəritələr hazırlanıb. Bu xəritələrdən biri faydalı qazıntılarla bağlıdır xəritəsi. Artıq hazırlanıb və çapa verilibdir. Bundan sonra Respublikanın coğrafi atlası hazırlanıb. Geologiya sahəsində də nailiyyətlərimiz çoxdur. Bizim yeraltı şirin su ehtiyatları kəşf olunubdur. İlk dəfə olaraq mən burada səsləndirirəm. Resrelizi, mətbuata görür necə isti-isti xəbərlər gedir burada. Növbət həftə işıqlandırılacaq yəqin ki, bütün bunlar ətraflı. Bundan da başqa bizim yeni filiz yataqlarımız aşkar olunur. Bir də bizim kartografiya fabriki tərəfindən xüsusi mühafizə olunan təbiət ərazilərinin xüsusi xəritəsi hazırlanıbdır. Yəni, bak, belə... Yaman geniş hesabat verdiniz, İradə xanım. Əslində, uğurlarımız bizim vəzifə borcumuzdur. Amma bayramlarda isə biz nə qədər bayram təntənəsini qeyd etsək də, həm də özümüzə və eyni zamanda qarşı tərəfə bir hesabat verməyə borcluyuqsa və bu borcu dərindən hiss edilirsə, nə xoş bizə. Zəhnurə xanım.